Bu da bizim su arxımız. Baxın, buyur, çəkə bilərsiniz. Bunun qabağını kəsmişik. Su maşınından gətiririk, düşəndə doldururuq, heyvanımız belə içir. İndi imkan yoxdur, gətirə bilmirik. Bax, arx, su arx, baxa bilərsiniz. Qupquru arx da cadar-cadardır. Arx məhv olub, itir. O qədər su gəlmiş ki, arx bilinmir. Arxla su gələr, su axar ki, arx da arx kimi qalar. Buyurun, qupquru. Arxlar da cadar-cadardır. Bu hardan gəlir su? Bu arx kanalla yuxarıdan Sərsəng su anbarından gəlir. Ayrı bizim su gələn yerimiz yoxdur. Bir dənə bizə su oradan gəlir. Buyurun, çəkin, qazlar deyir. Allahın heyvanıdır. Su tapır ki, bir damcı su içə, ya girə çimə. Qaz da suda yaşayan heyvandır. Bizim vəziyyətimiz çox acınacaqlıdır. Çox çətindir.